Müəyyən mənada bu tədbirə görüş də demək olar, yəni bu tədbirə bir araya gəldi müəyyən Bəli. Mərkəzi İcra Hakimiyyətinin orqanlarının nümayəndələri və ölkədə fəaliyyət göstərən siyasi partiyalar. Amma bizim istənilən hadisənin nə çox əhəmiyyətini aşağılamaq lazımdır ki, onda itir mənası. Tərif olunmuş vəziyyət alınır, mənzərə alınır. Nə də çox elə şişirtmək lazımdır. Onda da eyni hadisə baş verir. Yəni hadisənin mahiyyəti, mənası itir. Aberrasiya baş verir. Yəni bu tədbir idi və tədbirin konkret mövzusu vardı. Mövzu siyasi partilər haqqındakı qanunun tətbiqi məsələləri adlı bir dərin masada demək olar, seminarda demək olar, görüşdə demək olar. Müəyyən mənada əlbəttə ki, burada siyasi çevrələr təmsil olunduğuna görə siyasi tədbir və siyasi məzmuna malik olan bir tədbirdə demək olar. Yəni bunların heç biri, belə deyək ki, bu söylənişlərin demək təkrar edirəm doğrudur, amma bunların birinin bir o çalarının qabardılması məncə doğru deyil. Əvvəla bu bir daha təkrar edirəm, konkret mövzudan danışmaq lazımdır və Bəli. burada konkret olaraq Mərkəzi İcra Hakimiyyəti orqanları adını Bəli. çəkmişsiniz, Ədliyyə Nazirliyi, sonra Maliyyə Nazirliyi. demək, Maliyyə Nazirliyi, Hesablama Palatası Bəli. və Mərkəzi Seçki Komissiyası Bəli. nümayəndələri demək olar ki, bir ikinci və məsul rəhbərlər şəklində təmsil olunub məruzə etdilər və konkret bir sıra məsələlərə toxunuldu. Çünki yeni siyasi partilər haqqındakı qanunda da siyasi partilərin fəaliyyəti ilə bağlı yeni tənzimləmə qaydaları müəyyənləşibdir, maliyyələşmə üsulları müəyyənləşibdir. Bəli. Partiların qeydiyyatı ilə bağlı, sonra hesabatları ilə bağlı, bilirsiniz ki, qanuna görə hər il partiyalar hesabat verirlər, reyestrin yenilənməsi ilə bağlı, edilən dəyişikliklərin orada özünün əksini tapması ilə bağlı da metodiki xarakterli həm də necə deyərlər, orada məsələlər səsləndi. Eyni zamanda istər Prezident Administrasiyası demək şöbə müdiri Ədalət Vəliyevin, istərsə də digər bəzi qeyd elədiyim Mərkəzi İcra Hakimiyyəti orqanlarının nümayəndələrində bir xeyli maraqlı faktlar da oldu. Aha. Bu ölkədəki siyasi partilərin vəziyyəti haqqında istər statistik faktlar olsun, istər ümumi demək məsələyə aid olan digər başqa faktlar olsun. Əlbəttə ki, orada xüsusən siyasi xarakterli bir sıra mülahizələri razılaşmaq və razılaşmamaq olar. Çünki istər-istəməz o cümlədən Prezident Administrasiyası müəyyən bir siyasi qüvvəni təmsil edir və onların öz baxışları var. Əlbəttə. İndiki mövcud vəziyyətə, qarşılıqlı siyasi münasibətlərə, siyasi fəaliyyətə, əlaqələrə, digər başqa partilərində müxtəlif, şübhəsiz ki, məsələn, bizim də fərqli bu məsələdə fərqli baxışlarımız var. Bu barədə məsələlər söylənir. Ona görə də siz icazə verirsəniz, bir halda Bəli. Ki, bu məsələ ətrafında da son dünən və bu gün bir xeyli şərhlər gedir, yazılar gedir və bir sıra məsələlər də mən görürəm Doğru. ki, əbə konkret və təbarrüat yox olmadığına görə Aha, belə doğru. Necə deyərlər? Biz nə sanki konfidensial saxlanır. Ona görə də yəni bu məsələ barədə bəzi məsələlər barədə mən bir danışım. Təbii, sonra siz sualları olacaq və yaxud dinləyicilərin sual olacaqsa məmnuniyyətlə cavab verərik. Bu təxminən bir 10 gün əvvəldən məlum idi. Bu hansısa bir gizli hazırlanmış, konfidensial hazırlanmış bir məsələ deyildi. Və ölkədə qeybət qeydiyyatını almış 26 partiyanın 25-i təmsil olunurdu. Məlum oldu ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının nümayəndələri təmsil olunmayıb. Və mən xüsusi olaraq maraqlandım təşkilatçılardan bu məsələ ilə bağlı. Bəli. Onlar dedilər ki, burada əsas, yəni o götürülüb ki, hələlik mənə verilən məlumata mən istinad edirəm ki, hələlik demək, səlahiyyətli şəxs müəyyənləşmədiyinə görə, yəni Ədliyyə Nazirliyinin Dövlət Ədliyyə Xidmətləri o departamentində qeydə alınmadığına görə həmin partiyaya dəvət olunmayıb. Yəni burada hər halda bizə verilən məlumat hansısa bir siyasi, necə deyərlər, yox, hüquqi. Dəvət gəlmir. Hüquqi əsas göstərilir ki, bir daha təkrarlayıram. Demək, səlahiyyətli şəxs müəyyənləşmədiyinə görə də dəvət edilməyib. Yəni bu cür bir hüquqi ortada hadisə var deyə bildirdilər. Hə, bunun başqa arxasında müəyyən siyasi başqa səbəblər, münasibət var. O, təbii ki, istisna da deyil. Mən də bunu, necə deyirlər, o deyə bilmərəm bunu təvratı. Mən bu konkret bir bunu məlumat verim. Digər 25 partiyanın Fazil Fərəzənfəroğlu yox idi. Onun nümayəndələri, təmsilçiləri vardı. Müsavat Partiyasının Gülav Aslanlı və Bəli. Razı bəy təmsil edirdilər. Sonra səhətinə əlaqədə İlyas müəllim yox idi, amma onun birinci və digər müavinləri vardı. Mütəllim müəllim və Erxan Şükürlü iştirak eləyirdi və digər partiyaların sədrləri, o cümlədən Yeni Azərbaycan Partiyasının icraçı katibi, yəni çünki riski sədri prezidentlə əməliyyətli iştirak eləyirdi.